Nərmanov rayon polis idarəsinin 17-ci polis bölməsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat nəticəsində narkotik vasitə və psixotrop maddələrin qanunsuz dövriyyəsi ilə məşğul olan şəxs saxlanılıb. Şöbə əməkdaşlarının keçirdikləri tədbir zamanı Salyan rayon sakini Nicat Nuriyev tutulub. Onun üzərində axtarış aparılan zaman 116 gram heroin və 6 gram psixotrop maddə metamfetamin aşkar edilərək götürülüb. Araşdırma zamanı Nicat Nuriyevin narkotik vasitələri onlayn yolla tanımadığı şəxsiyyəti istintaqa məlum olmayan İran vətəndaşından satmaq məqsədi ilə aldığı müəyyənləşib. İstifadə üçün götürülən daha çox xırda miqdarlarda özümə də pas edəcək qədər. Sonuncu dəfə biraz çox miqdarda götürmüşdüm və o miqdardan da elə tutuldum. Paypoint'dan ödəniş edildi. Tanımadığım vətəndaş olur, yəni yüzlə görmədiyim. İnternet vasitəsilə tanıdığım sosial şəbəkədə. Gelirdim 2 saat sonra, 1 saat sonra. Fərqli-fərqli yerlərdən deyirdi, götürürdüm. Heroini 22 manata, metamfetamini 55. Faktla bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb, Nicat Nuriyev tutularaq istintaqa təqdim olunub. Zəruri istintaq və əməliyyat axtarış tədbirləri davam etdirilir.